Cəlilabad rayonunun Axtaxana kəndində ilan sancma hadisəsi qeydə alınıb. Kənd sakini Rasim Sadıqov həyətiyanı sayədən xiyar yığarkən köl altında olan ilan onun sol əlinin barmaq nahiyəsindən sancıb. O, yaxınları tərəfindən dərhal Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb, xəstəyə ilan zəhəri əleyhinə zərdab vurulub və digər tədbirlər görülüb. Hazırda Rasim Sadıqovun vəziyyəti orta ağır olaraq qalır. Xəyərdəridir. Bir dəfə sancdı, yerində də qaldı. Yetkim hələ evdə qolumu sıxdırır, götürür, maşından gəlirlər.